Son vaxtlarda ölkə rəhbərinin həyata keçirdiyi siyasət nəticəsində Bakı şəhərinin yaşıllaşdırılması sahəsində önəmli işlər görülüb. Yaşıllaşdırma sahəsində uğurlar əldə etmiş şəhərlərin təcrübəsindən yararlanaraq geniş miqyaslı ağac əkmə aksiyası keçirilir. Yeni meşə tipli parklar, yaşıllıq güşələri yaradılır. Şəhərin estetik görünüşünə xüsusi yaraşıq verən yeni ağaclar, kollar və güllər əkilir. Bu gün deyilən işlər çərçivəsində Bakı şəhər və rayonların icra hakimiyyətləri tərəfindən paytaxtın rayonlarında küçə və prospekt boyunca yerleşen yaşayış binalarının eyvanlarında müxtəlif güllərlə bəzədilmiş dibçəklər yerleştirilib. Bununla əlaqədar paytaxt meriyası və rayon icra hakimiyyətləri sakinlərimizə müraciət edərək öz şəhərini sevən hər bir vətənpərvər insanı bina və həyətlərinin yaşıllaşdırılması və bəzədilməsi işlərində fəal olmağa, paytaxtımızın gözəlliyinə öz töhfəsini verməyə çağırır. Biz nümunə olaraq ilə hazırda olduğumuz İstiqlaliyyət küçəsini deyə bilərik ki, burada görürsünüz ki, qoyulan güllərdən sonra fərqli bir görüntü var, fərqli bir mənzərə var. Rayon icra hikmətləri tərəfindən də müxtəlif küçələrdə bu proses davam etdirilir. Bir şey əmin ola bilərik ki, şəhər sakinlərinin bu prosesdə iştirakı arzuladığımız mənzərənin, daha gözəl görünüşlü bir mənzərənin yaranmasına böyük təkan verə bilər. Buna qulluq, xüsusi diqqət də göstərilməlidir. Vaxtı-vaxtına suvarılması, ona baxılması çox önəmlidir. Ona görə sakinlərimizdən xahiş edirik ki, bu məsələdə həssas yanaşsınlar. Qeyd edək ki, bu mənzərəyə dünyanın bir çox şəhərlərində rast gəlmək mümkündür. Sakinlər öz təşəbbüsləri ilə yaşadıqları binaların eyvanlarını müxtəlif rəngçalarlı gül çiçəklərlə bəziyirlər. Təcrübə də göstərir ki, sakinlər bu təşəbbüslərdə fəal iştirak etdikdə işlər daha geniş vüsət alır. Artıq Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyi və kommunal qurumlar tərəfindən gül dibçəklərinin binalara paylanmasına başlanılıb. Bununla da sakinlərimiz paytaxtın daha da gözəlləşdirilməsində onu dünyanın ən yaşıl və gözəl şəhərlərindən birinə çevrilməsində iştirak etmiş olacaqlar.